Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun həyat yoldaşı Ruhəngiz Heydərova Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin elan etdiyi tenderin qalibi olub. Bu barədə elektron satın almalar portalına istinadən xəbər verir. Mərkəz ofis yerinin icarəsi üçün tender elan edib və açıqlanan tenderin nəticəsinə görə qalib Heydərova Ruhəngiz Muxtar qızı olub. Dövlət qurumu olan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin ofis yerinin icarəsi üçün ona 97.680 manat ödəyəcək. Qeyd edək ki, Ruhəngiz Heydərova SEBA, Seul, Bakı, Azərbaycan, Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının sədridir. O, həm də YAP Qadınlar Şurasının üzvüdür. Onu da bildirək ki, 2020-ci ilin yay ayında Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin elan etdiyi ofis yerinin icarəsi üçün də qalib Heydərova Ruhəngiz Muxtar qızı olmuşdur.